Tanınmış aparıcı qəzaya düşüb. Bu barədə bir qədər sonra günün saat 20 buraxılışı efirdədir. Əvvəlcə ölkədə və dünyada baş verən ən son və mühüm hadisələrin anonslarına nəzər salaq. Azad edilmiş ərazilərdə xidməti döyüş fəaliyyəti davam edir. Müdafiə Nazirliyi məlumat yaydı. Travma alan 22 nəfər xəstəxanaya müraciət etdi. Respublika təcili və təxirə salınmaz tibbi yardım mərkəzi gücləndirilmiş iş rejiminə keçdi. Tanınmış aparıcı Elvin Baskallı ailəsiylə birgə qəzaya düşdü. Kürdəmirdə ağır yol nəqliyyat hadisəsi. İctimai nəqliyyata üstünlük verin. Baş dövlət yol polis idarəsi sürücülərə müraciət etdi. İndi isə təfərrüat ilə azad edilmiş ərazilərdə Azərbaycan ordusunun mühəndis qoşunları digər dövlət qurumları ilə qarşılıqlı əlaqədə çətin relyefli və dağlıq ərazilərdə xidmət aparan bölmələrimizin təminat yollarını qar örtüyündən təmizləyərək daim işlək vəziyyətdə saxlanılmasını təmin edirlər. Müdafiə Nazirliyindən verilən xəbərə görə çətin relyefli dağlıq ərazilərdə dislokasiya olunan bölmələrin istənilən hava şəraitində xidməti döyüş fəaliyyətinin yüksək səviyyədə təşkil eləcə də avtomobil və döyüş texnikası kolonlarının təhlükəsiz və fasiləsiz hərəkətinin təmin olunması məqsədiylə həyata keçirilən mühəndis təminatı üzrə zəruri tədbirlər davam etdirilir. Amerika Birləşmiş Ştatlarının son vaxtlar sərgilədiyi siyasət başa düşülən deyil. Azərbaycanla Ermənistan arasında sülh müqaviləsinin bağlanmasının tezləşdirilməsini istəyirlər. Hətta vasitəçilik üçün də əl-ayağa düşüblər. Bundan başqa Zəngəzur dəhlizinin Ermənistan ərazisindən keçməsinin də tərəfdarıdırlar. Lakin ekspertlər bunun gecikmiş addım olduğunu deyirlər. Son vaxtlar Amerika Birləşmiş Ştatlarının dövlət katibinin köməkçisi və dövlət departamentinin mətbuat katibinin müavininin Azərbaycanla Ermənistanın sülh danışıqları ilə bağlı səylərini dəstəkləməsi, sülhün təmin olunmasında sanki qollarını çırmalaması başa düşülən deyil. Dünənə qədər ermənipərəst mövqe sərgiləyən, Azərbaycanla təhdid dilində danışan Birləşmiş Ştatların bu cəmfəşanlığı ciddi suallar doğurur. ABŞ-ın Azərbaycan-Ermənistan danışıqlarında vasitəçilik cəhdləri hər halda indi qeyd etmək olar ki, gecikmiş cəhdlərdir. Və eyni zamanda bu cəhdlər sülhə xidmət etməkdən xeyli dərəcədə uzaqdır. Azərbaycan sülh deyəndə yalnız atəşkəsin sonu, müharibənin sonu olacaq bir sənəd nəzərdə tutmur. Ümumilikdə regionda hərbi münaqişələri çox uzun illər istisna edən bir razılaşmalar, öhdəliklər sistemi başa düşür. Və bu baxımdan ən yaxşı variant Azərbaycan və Ermənistanın məhz bizcə səylərlə bu sənədi və bu razılaşmalar sisteminin hazırlanmasıdır. ABŞ-ın mövqeyi də təəssüf ki, obyektivdən uzaq idi. Azərbaycanın qətiyyətli mövqeyi Vaşinqtonun yanaşmasını dəyişdi. Hətta Zəngəzur dəhlizinin açılmasına hər vəclə müdaxilə edərək tərəflər arasında quru əlaqəsinin yaranmasına mane olmağa çalışan Birləşmiş Ştatlar, nə hikmətsə Azərbaycanın İranla anlaşmasından sonra əl ayağa düşərək dəhlizin Ermənistandan çəkilməli olduğunu bildirir. Əks halda buna əngəl olacaqlarına dair anlaşılmaz açıqlamalar verməkdən də çəkinmir. Yaxşı, biz bunu 3 il deyirik ki, bu Ermənistandan keçsin. Ermənistan imkan vermir. İndi də bizə itham eləyirlər ki, biz başqa yol seçirik. Yəni, siz şərait yaradın, Ermənistan üzərindən keçsin, Mehri üzərindən keçsin, mən dediyim şərtlərlə. Onda digər variantaya ehtiyac qalmayacaq. Yoxsa bu da anlaşılan deyil. Bugün Azərbaycanın əsas hissəsi ilə Naxçıvan arasındakı deməli, irtibat yenə də İran üzərindən keçirilir. Niyə buna etiraz edilmir? Məhz Mehri hissəsində etiraz edilir. Ermənistan, İran ticarəti gündən günə artır, çiçəklənir. İran Qərbi Zəngəzurda konsulluq açıb. Niyə bu, necə deyərlər, heç bir sual yaratmır? Bəli, Azərbaycan mövqeyində qətiyyətlidir. Zəngilanla Ordubad arasındakı ərazidə maniyyəsiz keçid təmin olunmalıdır. Bu, Ermənistanın 10 noyabr bəyanatı ilə götürdüyü öhdəlikdir və bu yolun Mehri ərazisindən keçməsi ən düzgün variantdır. Buna heç bir ölkə mane ola bilməz. Çox uzun müddət ABŞ-la müxtəlif sahələrdə əməkdaşlıq etmiş ölkə kimi Azərbaycan bu münasibətdə layiq deyildi və çox təəssüf ki, ABŞ yenidən bu məsələdə ikili standartlar ortaya qoydu.
Lakin Azərbaycanın qətiyyətli mövqeyi bu məsələdə də öz üstünlüyünü göstərdi və Azərbaycan hazırda tam sürətlə bu layihəni reallaşdırmasını həyata keçirir. Əgər Ermənistan Zəngəzur dəhlizinin açılmasına razılıq verməsə, onun üçün heç bir kommunikasiya açılmayacaq. Və əgər amerikalılar və ya digər paytaxtlarda da bununla bağlı alternativlər axtarırlarsa, bu əbəsdir. Odur ki, Azərbaycanla Ermənistan münasibətlərinin normallaşması heç bir halda geosiyasi rəqabətin predmetinə çevrilə bilməz. Digər tərəfdən, əgər Birləşmiş Ştatlar niyyətində səmimidirsə, rəsmi Bakının sülh danışıqları ilə bağlı təkliflərini diqqətlə analiz etməli və düzgün nəticə çıxarmalıdır. Xəbər verdiyimiz kimi ötən gecədən başlayaraq ölkə ərazisinə qar yağmağa başlayıb. Nəticədə bölgələr eləcə də paytaxt küçələri ağ örpəyə bürünüb. Yağan qar nəqliyyatın hərəkətində bir sıra çətinliklər yaradıb. Bəs hazırda paytaxtda vəziyyət necədir? Hansı çətinliklər var? Əməkdaşımız Xəyal Süleymanov bu barədə bizə məlumat verəcək. Salam Xəyal, buyur, söz səndə. Axşamınız xeyirli olsun Əsmər, sizi və dəyərli tamaşaçılarımızı salamlayıram. Bəli, sizin də qeyd elədiyiniz kimi gecə saatlarından başlayan qar günün birinci yarısına qədər paytaxtımızda hökm sürdü və paytaxtımız eyni zamanda regionlar ağ örpəyə büründü. Ancaq qar yağdı, ancaq problemləri də sözün əsl mənasında özü ilə birlikdə gətirdi. Belə ki, gün içərisində qarla bağlı hansı problemlər yaşanıb, bunu qısaca nəzərinizə çatdırmaq istəyirəm. Belə ki, gün içərisində ərsində 22 nəfər təbibə müraciət edib travma səbəbi ilə. Eyni zamanda yol nəqliyyat hadisələrdə, həm regionlarda, həm paytaxt Bakıda yol nəqliyyat hadisələrdə baş verib. Eyni zamanda paytaxtdan Quba, İsmailli və Naxçıvana hərəkət edən avtobusların qrafikində dəyişiklik edilib və reyslər təxirə salınıb. Eyni zamanda bəzi rayonlarımızda da elektrik enerjisinin verilməsində havanın şaxtalı və qarlı olması səbəbi ilə fasilələr yaranıb. Havanın temperaturu hazırda -2 dərəcədir paytaxtda, ancaq yollar indi hal-hazırda açıqdır. Ancaq günün birinci yarısında və ikinci yarısında aidiyyəti qurumların tədbirsizliyi nəticəsində bəzi yollarda buzlanmalar meydana gəlmişdi və bu da elə sürücülərin, necə deyərlər, çətinliklə üzləşməsinə və bir sıra ərazilərdə isə yol nəqliyyat hadisələrinə gətirib çıxardı. Hazırda yollar açıqdır, buzlanma səviyyəsi çox yüksək bir səviyyədə deyil. Ancaq Hidrometeorologiya Departamentindən verilən məlumata görə irəliləyən saatlarda havanın temperaturu enəcək və yollarda buzlanma meydana gələcək. Bu da sürücüləri, bu da bunu deməyə əsas verir ki, sürücülər daha diqqətli olmalıdır yollarda. Bizdən hələlik bu qədər Əsmər, söz sizdədir. Təşəkkürlər Xəyal informativ təqdimat üçün. Hörmətli tamaşaçılarımız, xatırladaq ki, bizimlə canlı bağlantıda əməkdaşımız Xəyal Süleymanov idi. O, bizə paytaxtdakı cari vəziyyətlə bağlı məlumat verdi. Buraxılışımız davam edir. Bakıda yol nəqliyyat hadisəsi baş verib. Bu barədə görüntülər sosial şəbəkələrdə paylaşılıb. Hadisə Biləcəri qəsəbəsində qeydə alınıb. Görüntülərdə qarlı hava şəraiti zamanı yolların buz olması səbəbindən idarəetməni itirərək qəza törədən avtomobillərin görüntüləri əks olunur. Xəsarət alanların olub-olmaması barədə hər hansı məlumat verilməyib. Tanınmış aparıcı Elvin Baskallı da idarə etdiyi avtomobillə qəzaya düşüb. Məlumata görə hadisə Kürdəmir rayonu ərazisində qeydə alınıb. Hadisə zamanı onun ailə üzvləri də maşında olub. Aparıcı, telejurnalist Elvin Baskallının olduğu avtomobil qəzaya düşüb. Hadisə Kürdəmir rayonunda baş verib. Məlumata görə aparıcının idarə etdiyi Hyundai markalı avtomobil buzlu yolda idarə etmədən çıxıb və daha sonra bir neçə dəfə aşıb. Qəza zamanı Elvin Baskallı ilə yanaşı oğlu, anası və qardaşı da avtomobildə olub. Hadisə ilə bağlı telejurnalist sosial media hesabında paylaşım edib. Gəncədən əsker görüşündən gələrkən buzlu yolda maşını aşırdıq. Kiçik əziklər istisna olmaqla hamımız xəsarətsiz qurtulmuşuq. Maraqlanan hər kəsə minnətdaram deyə Elvin Baskallı paylaşımında qeyd edib. Hava şəraitinin kəskin dəyişməsi ilə bağlı Respublika Təcili və Təxirəsalınmaz Tibbi Yardım Mərkəzi gücləndirilmiş iş rejiminə keçib. Bu barədə təbibdən məlumat verilib, bildirilib ki, qarlı hava şəraiti ilə bağlı travma alan 22 nəfərin müraciəti qeydə alınıb.
Təcili tibbi yardım avtomobilləri hava şəraitinə uyğunlaşdırılıb. Hava şəraitinin kəskin dəyişməsi ilə əlaqədar Respublika Təcili və Təxirəsalınmaz Tibbi Yardım Mərkəzi gücləndirilmiş iş rejimində çalışır. Reliyefi çətin ərazilərdə xidmət göstərmək üçün sanitar avtomobillər hazır vəziyyətdə gətirilərək xəttə buraxılıb. Eyni zamanda digər sanitar avtomobillərin də texniki vəziyyəti çətin hava şəraitində xidmət göstərmək üçün uyğunlaşdırılıb. Respublika Təcili və Təxirəsalınmaz Tibbi Yardım Mərkəzinə qarlı hava şəraiti ilə bağlı 22 nəfərin travma səbəbiylə müraciəti qeydə alınıb. Müxtəlif bədən xəsarətləri, xüsusilə ətrafların travması diaqnozu ilə həmin 22 nəfər profil üzrə xəstəxanalara təxliyə olunub. Yağan qardan sonra paytaxtın Yasamal rayonunda Əsəd Əhmədov küçəsində də yollar keçilməz olub. Aidiyyəti qurumların bu ərazidə heç bir iş görməməsi nəqliyyatın hərəkətini iflic edib. Yasamal rayonunda Əsəd Əhmədov küçəsindəyik hazırda və burada da aidiyyəti qurumların yol infrastrukturunda qarı təmizləməməsi səbəbindən avtomobillərin hərəkətində çətinlik yaranıb və elə ictimai nəqliyyatın da normal fəaliyyətini davam etdirə bilməməsi səbəbindən vətəndaşlar bax belə ayaqla hərəkət edirlər. İşə gecikirik, amma piyada getmək məcburiyyətində qaldıq. Yasamal ərazisində bu gün belə olub, yoxsa əvvəldən də ictimai nəqliyyatda problem var? Dünəndən bu belədir. Gecə hətə işdən saat 1-də evə çatmışıq. Heç nə eləmirlər, bütün avtobuslar qalıb, həmsi orada dirənibdir, yəni, o belə, qalmışıq yollarda. Bəli, Yasamal rayonu ərazisində... Bax belə, yollarda qar səbəbindən yaranmış problem aidiyyəti qurumlar tərəfindən aradan qaldırılmayıb. Bu dəqiqə ilə avtomobillərin hərəkətində problem yaranır, hansı ki bu yolun təmizlənməsini icra hakimiyyəti orqanları və ya digər aidiyyəti qurumlar həyata keçirə bilərdi. Bu cür haviyyə hazır olmayan Bakı Şəhər İcra Hakimiyyəti ümumiyyətlə gərək heç bir məsələdən danışmasın. Hələ elə bir ciddi şaxta yox, bir ciddi hadisə yox. Gördüyünüz kimi, bura nə bir duz səpilib, nə bir qum səpilib. Yeni Yasamal ümumiyyətlə Bakı Şəhər İcra Hakimiyyətinin yadından çıxmış bir ərazidir. Heç bir məsələdə yağış yağanda ərazini su basır, evlərə su dolur. Qar yağanda insanlar bu qədər əziyyət çəkirlər. Yəni, ümumiyyətlə, belə şəhər idarə eləmək olmaz. Dünən axşamdan bura hələ bir dənə Bakı Şəhər İcra Hakimiyyətinin bu vəziyyətdən çıxmaq üçün heç bir tədbir olmayıb. Heç biri gəlməyib. Marşrut xəttləri gediş gəlir çətindir, vəziyyət bir ətkisi. Belə geçsək, yəni, maraq olursa, sabah birini daha pis olacaq. Heç Yasamal ərazisini bu neçə gündə qardan təmizləyiblər? Rastıma çıxmayıb. Nə texnika? Nə təmizləyən, nə bir şey, heç bir şey. Bir bazı orada yaxşıdır, o tükanların qabağında, metroya gedəndə tükan işçiləri təmizləyir. Başqa heç kim təmizləmir. Maşın gecir, bizə üstü başım gör nə gündədir. Əlbəttə çətinlik. Məsələ ilə bağlı Yasamal rayon icra hakimiyyəti ilə əlaqə saxlamağa çalışsaq da, telefonlarımıza cavab verən olmadı. Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyi isə bütün ərazilərdə yolların təmizlənməsi üçün işlər görüldüyünü deyir. Qurumdan verilən xəbərə görə yollara qum-duz qarışığının səpilməsi də həyata keçirilir. Bugün gecə və səhər saatlarında agentliyin aidiyyəti strukturları gücləndirmiş iş rejimində çalışıblar. Respublika avtomobil yollarında gecə boyu və səhər saatlarında hərəkətin təhlükəsizliyi və fasiləsizliyi istiqamətində tədbirlər davam etdirilib. Şaxtalı hava şəraitinin qarın təmizlənməsi, xüsusi texnikalı, təyinatlı texnika vasitəsilə yollara duz səpilməsi həyata keçirilib və bu istiqamətdə işlər davam etdirilib. Təbii ki, ictimaiyyəti yollardakı vəziyyət barədə məlumatlandırmaq üçün görülən işlərlə bağlı agentliyin sosial şəbəkə hesablarında məlumatlar paylaşılır. Sürücülərə yollarda diqqətli olmalılar və qış fəslinə uyğun təcrid edilmiş nəqliyyat vasitələrindən istifadə etmələri tövsiyə olunur.
Baş Dövlət Yol Polis İdarəsi də hava şəraiti ilə əlaqədar sürücülərə müraciət edib. Qurumdan verilən xəbərə görə temperaturun aşağı düşməsi və qar yağacağı ilə bağlı bir neçə gün öncədən aidiyyəti təşkilatlarla birlikdə sürücülərə eləcə də sərnişinlərə xəbərdarlıq edilib. Qeyd edim ki, artıq 2 gün öncə Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Hidrometeorologiya Xidməti tərəfindən Respublika ərazisində hava şəraitinin qeyri-sabit olacağı, qarlı olacağı bildirilmişdir. Biz də Baş Dövlət Yol Polis İdarəsi olaraq sosial şəbəkə seqmentləri vasitəsilə, eləcə də digər media subyektləri vasitəsilə öz müraciətimizi sürücülərə bildirdik. Yaratdığımız fürsətdən istifadə edib bir daha bildirmək istərdim ki, Respublika ərazisində hava şəraitinin qeyri-sabit olması, asfalt örtüyünün qar olması səbəbilə bütün sürücülərdən xahişimiz yol hərəkəti qaydalarına qarşı ciddi yanaşsınlar, sürət həddini minimuma endirsinlər, ara məsafəsini normadan artıq saxlasınlar, nəzərə alsınlar ki, asfalt örtüyünün qarlı olması qəza şəraitinin yaranmasına daha çox şərait yaradır. Sürücülərdən xahiş edərdik ki, çalışsınlar ki, ictimai nəqliyyata daha çox üstünlük versinlər. Nəzərə alsınlar ki, belə hava şəraitində qəzanın baş vermə ehtimalı daha çoxdur. Eləcə də yol hərəkətinin ən müdafiəsi iştirakçıları olan piyadalar da onlar üçün nizamlanan yerdən istifadə etsinlər, yeraltı yerüstü keçidlərdən istifadə etsinlər ki, mənzil başına rahat və təhlükəsiz formada çata bilsinlər. Valideynlər də uşaqlarının əlini buraxmasınlar. Təəssüflə bildirməliyəm ki, bəzi valideynlər uşaqları nəzarətsiz qoyurlar. Həmin uşaqlar yolun hərəkət hissəsinə qaçırlar və sonda da xoşa gəlməz, arzu olmaz hadisələr baş verir. Bildirmək istərdim ki, Respublikanın bütün bölgələrində Dövlət Yol Polisinin əməkdaşları tərəfindən gücləndirilmiş rejimdə xidmət aparılır. Bizim də əsas məqsədimiz sürücülərin, hərəkət iştirakçılarının, piyadaların mənzil başına rahat və təhlükəsiz çatmasını təmin etməkdən ibarətdir. Paytaxt Bakıda və regionlarda müşahidə olunan qarlı hava şəraiti ilə bağlı sərnişin və yüklərin mənzil başına vaxtında və təhlükəsiz çatdırılması, eləcə də qatarların hərəkətinin fasiləsizliyini təmin etmək məqsədi ilə zəruri tədbirlər həyata keçirilir. Bu barədə Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyətindən bildirilib, qeyd olunub ki, hazırda sərnişin qatarları qrafik üzrə hərəkət edir. Qarlı hava şəraiti ilə əlaqədar olaraq istər paytaxt Bakıda, istərsə də regionlarda fəaliyyət göstərən Azərbaycan dəmir yollarına məxsus bütün xidmət sahələrində gücləndirilmiş iş rejimi tətbiq olunmaqdadır. Hazırda istər sərnişin, istər yük qatarlarımızın normal qrafik üzrə hərəkəti tam təmin olunur. Bununla yanaşı, sərnişinlərin platforma və stansiyalara rahat daxil olması və mənzil başına təhlükəsiz çatdırılması istiqamətində zəruri addımlar atılmaqdadır. Fövqəladə Hallar Nazirliyinin əməkdaşları yardıma ehtiyacı olan şəxsi xəstəxanaya aparıb. Bu barədə Nazirlik məlumat yayıb. Bundan başqa Şəki Qax avtomobil yolunun buz bağlayan hissəsində də Nazirliyin əməkdaşları yolda qalan avtomobillərə yardım göstərib. Fövqəladə Hallar Nazirliyinin 112 qaynar telefon xəttinə Bakı şəhərinin Binəqədi rayonunda bir nəfərin xəstəxanaya aparılması zərurətinin yaranması, qarlı buzlu hava şəraiti ilə əlaqədar həkim briqadasına müvafiq köməkliyin göstərilməsi üçün müraciət daxil olub. Müraciətlə əlaqədar Fövqəladə Hallar Nazirliyinin Bakı Regional Mərkəzinin xilas ediciləri çağırış ünvanına cəlb olunub. Xilas edicilər xüsusi vasitələrin köməkliyi ilə 1954-cü il təvəllüdlü vətəndaşı fərdi yaşayış evinin həyətini indirərək təcili tibbi yardım briqadasına təhvil verib. Güclü qar yağması və şaxta səbəbindən Şəki Qax avtomobil yolunun Şəkinin Qoxmu kəndi ərazisindən keçən hissəsində yollar buz bağlayıb avtomobillərin hərəkəti çətinləşib. Bununla əlaqədar olaraq Fövqəladə Hallar Nazirliyi Dövlət Yanğından Mühafizə Xidməti Şəki rayon yanğından mühafizə hissəsinin texnikası və şəxsi heyəti əraziyə cəlb olunub və yolda qalan avtomobillərin hərəkəti bərpa edilib. Və sonda Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidməti qarlı hava şəraitinin nə vaxta dək davam edəcəyini açıqlayıb, qurumdan verilən xəbərə görə yanvarın 15-də ölkə ərazisində hava şəraitinin əsasən yağmursuz keçəcəyi gözlənilir. Əvvəlcədən xəbər verildi ki, mülk ərazisində yağıntılı hava şəraiti müşahidə olunur. Bəzi yerlərdə qar yağıb. Ayrı-ayrı yerlərdə isə yağıntılar intensiv olub. Yağan qar nəticəsində qar örtüyünün hündürlüyü Lənkəranda 37, Yardımlıda 31, Astara, Lerikdə 30, Biləsivarda 22, əksər rayonlarda isə 20 sm-ə qədər olub. Bakıda və Abşeron yarımadasında isə qarın hündürlüyü 2 sm olub. Havanın minimal temperaturu Bakıda və Abşeron yarımadasında 2 dərəcəlik şaxta, Naxçıvan Muxtar Respublikasında 6 dərəcəlik şaxta, Aran rayonlarda isə 3 dərəcəlik şaxta olub. Bugün 14-ü gün ərzində yağıntılı hava şəraiti davam edəcək. 15-i səhər saatlarından yağıntıların kəsəcəyi, 15-i gündüz əksər rayonlarda hava şəraitinin əsasən yağmursuz keçəcəyi gözlənilir. Gözlənilən yağıntılı və şaxtalı hava şəraiti ilə əlaqədar 14-ü, 15-i, 16-sında bəzi magistral yollarda yolların buz bağlama ehtimalı var, xüsusən də Dağlıq və Dağatay rayonlarda.
Belə hörmətli tamaşaçılarımız, bu saata çatdıracaqlarımız bu qədər. Hadisələrindən son inkişafını Baku TV-dən izləməyi unutmayın. Eyni zamanda müraciətləriniz üçün qaynar xəttimiz və sosial şəbəkə hesablarımız daim xidmətinizdədir. Saat 23-də günün yekun xəbər buraxılışında təkrar görüşənədək.